220. sayfada meselelerin halini tamam edeyim. 13. mesele. 1, 2, 3, 4, 5, 6 rakamlarından rakamları tekrarlamamakla hiç muhtelif iki rakamını ödet yazmalılar. Bu meseleleri, bu 13, 14, 15 numara meseleleri iki usulla halletmiyorlar. Biri vurma prinsipine göre, bir diğer ise aranjman ve kombinizona göre. Biz şimdi riyazi, yani vurma prinsipine göre halledeceğiz meseleleri. Burada deyilir, rakamlar verilir ki 1'den 6'ya can 1, 2, 3, 4, 5, 6 rakamları verilir. Bu rakamlardan tekrar olmamakla ise muhtelif iki rakamla da yazmalılar. İki rakamla da, demeli burada birinci rakam var, bir de ikinci rakam var. Birinci rakam için bu 6 rakamdan 6 muhtelif seçme imkanı var, varyantı var. İkinci rakam için ise kalır birincinin artık istifade olunursa, kalır iki rakam, bunların ihtiyar biri istifade olunursa kalır 5 rakam kalır. Demeli ikinci rakam için artık kalır 5 rakamdan 5 muhtelif usulda seçilme. Onda buraya vurma prinsipine göre 6 vurulsun 5, beraber 30. Demeli 30 mümkün varyant var ki bu 6 rakamdan 2 rakamlı müxtəlif ədədlər seçilsin, yazılsın. 14-cü məsələyə baxaq. Çevrə üzərində A, B, C, D, Y nöqtələrini qeyd edin. Bu nöqtələrin hər hansı ikisindən keçməklə neçə müxtəlif düz xətt çəkmək olar. Bu dəfə nöqtələr verilib, 5 dənə nöqtə verilib A, B, C, D, Y nöqtələr verilib. Çevrə üzərində bunlar qeyd edin. Çevrə üzərində qeyd edilir ki, A, B, C, D, Y. Bu nöqtələrdən keçən neçə düz xətt çəkmək olar, müxtəlif. Bunu birinci riyazi üsulunu həll edəcək. Deməli, düz xətti çəkmək üçün iki nöqtə lazımdır. Birinci nöqtəni bu 5 nöqtədən seçmək üçün birinci nöqtənin 5-dən 5 müxtəlif üsulla seçilmə imkanı var. Birinci nöqtə üçün. İkinci nöqtə üçün isə artıq qalacaq 4 nöqtədən seçilmə. Biri seçilərsə, deməli istənilən biri seçilibsə, qalır 4 nöqtə. A, B, C, D, Y nöqtələrinin 4 nöqtədən 4 müxtəlif üsulla seçilmə imkanı qalır. Onda vurma prinsipinə görə 5 vur 4 bərabər 20 xətt çəkmək olar. Amma burada bu 20 xətt içərisində təkrar olan xəttlər var. Nə baxımdan təkrar olan? Yəni, bunu məsələn, həndəsi şəkli görsəcək. Birinci A nöqtəsindən başlayacaq çəkmək xəttləri. A-nı B ilə birləşdirib. A-nı C ilə birləşdirsək. Sonra D ilə, sonra da Y ilə birləşdirsək. Və sonra isə indi B nöqtəsindən başlasaq. B nöqtəsindən başlayıb digər nöqtələrlə birləşdirmə çəkməyə. B ilə A ilə birləşdirmək istəyirsək, bu xətt artıq vardı. Bunun ikinci dəfə çəkməyə ehtiyac yoxdur. Gördük ki, təkrarlanan xəttlər ortaya çıxır. Ona görə də bu 20 xəttin arasında təkrarlanan xəttləri çıxmaq lazımdır. Bunlar da əgər A nöqtəsindən bir dənə o tərəfə gedirsə, bir dənə də əks istiqamət gəlir. Yəni, iki xəttdən biri bizə lazımdır. Onda 20 bölünsün 2, bərabər olar 10-a. Bunu həqiqətən də həndəsiz sunum çəksək indi, A nöqtəsindən B-ni birləşdirdik, C-ni, D-ni, Y-ni birləşdirdik. İndi B-dən başlayalım. B-dən A-nı var. İndi o bir xəttləri çəkək. C-ni birləşdirək. C, D, Y. Oldu neçə xətt? 1, 2, 3, 4, 5, 6, 7. 7 xətt. İndi C-dən başlayalım. 8, 9, daha doğrusu 10 oldu. 1, 2, 3, 4, 5, 6, 7. 8, 9, bu da oldu 10-cu. 9, 10-cu. 10 xətt oldu. Ki, bu da sübut ispat edir ki, cəmisi 10 xətt ilə bu nöqtələrdən keçən xəttləri qurmaq olar.
15-ci məsələ. Əli, Vüqar, Yaşar, Leyla, İlahə və Toğru öz aralarında keçirdikləri şahmat yarışında müxtəlif xallar topladılar. A bəndi. Birinci və ikinci yerləri bölüşdürməyin mümkün variantlarını sayını tapın. Mən 6 nəfər Əli, baş hərflərini yazsaq, Əli, Vüqar, Yaşar, Leyla, İlahə və Toğru. Bunlar arasında şahmat yarışı keçirilir. Deməli, şahmat birinci və ikinci yerləri bölüşdürməyin mümkün variantlarını sayını tapın. Yəni, bu yarışı keçirmək üçün cədvəli qurmaq lazımdır. 6 nəfər arasında cədvəli qurmaq üçün birinci iştirakçını seçməyə bu 6 nəfərdən 6 müxtəlif üsulla seçə bilərik. 6 müxtəlif üsulla. İkinci iştirakçını seçmək üçün artıq biri bunlardan seçilibsə yerdə qalıb 5 nəfər. O 5 nəfərdən də 5 müxtəlif üsulla seçə bilərik. Yəni 6 vurulsun 5 vurma prinsipinə görə 30. 30 dənə oynanacaq. Belə deyək, 30 dənə oynanacaq və bunların arasından birinci və ikinci yerləri bölüşdürməyin variantları deməli 30 oyundur. B bəndində isə deyirik ki, ilk iki yeri tutan şahmatçılar rayon turuna vəsiqə qazandılar. Mümkün variantların sayını tapın. İlk iki yeri tutan. Yəni, bu 30 oyun ümumi oyunların sayıdır. Bu oyunlar belə nəzər yetirsək, belə bir şəkildə gedir. Birinci, bunları iki tura bölmək lazımdır. Yəni, burada təkrar olan oyunlar var. Birinci oyun, deyək ki, birinci turda, deyək ki, Əli ilə Vəli oynayıblar, Vüqar oynayıblar, Əli ilə Vüqar. Birinci oyun sanki Əli gildə oynayıblar. 15 oyundan sonra birinci tur bitir. İkinci turda Vəli artıq Vəli gildə, Vüqar gildə oynayırlar. Yəni, həmin oyun Əli ilə Vüqar arasındakı oyun təzədən yerində baş verir, Vüqarın Əli arasında. İki dəfə keçirilir, eyni iştirakçılar arasında. Ona görə də artıq birinci turda 15 nəfər iştirak, 15 oyun olacaq da, 30 oyunun yarısı 15 oyun. Bu 15 oyundan artıq ilk iki yer tutan şahmatçılara rayon turuna getməyə vəsiqə qazanır. Deməli, 15 oyundan, variantdan, mümkün variantların sayı 5-15-ə bərabərdir.